hoş gördük. Hoş gördük. Necəsən? Çok sağ ol, teşekkür ederim. Ve sonuncu müsahibinden sonra belə deyək də, tənqidlərin sayı çoxaldı. Ve sen özündən çıxdın, bir neçə video paylaşdın. İstəyərdim daha etraflı özünü açıqlama verəsən. Azərbaycan səsi yarışmasını oxuyanda yarışım ben. Məni heç kim yazmadı, heç bir jurnalist tanıtdırmadı, heç kim məni tanımaq istəmədi ümumiyyətlə. Amma əksər tərəf var, hansı ki pis tərəf, yəni Eyvaz rəhmətə gedəndən sonraki Ayoğlu filan, Feşməkan, Eyvaz belə, Eyvaz elə, Eyvazı sevənlər, Eyvazı sevməyənlər, tanımayanlar, tanımaq istəyənlər başladılar mənim haqqımda gic-gic danışmağa. Bəs mən də onlara buradan ünvanlayıram ki, dəfələrlə ünvanlamışam, mən yenə də deyirəm, lazım gəlsə gəlsin də söhbət edəyəm bir-bir, başı salmalar, otursun yerində. Əgər Eyvazı belə sevirlərsə, niyə Eyvazın il dönümünü qeyd eləmədilər? Yani saytlar da yazardı ki, bugün mərhum keçən il rəhmətə gedən sözlü söhbətli yetim Eyvazın bu ilidir. Amma onu yazmadılar. Və üstəlik də Eyvazın oğlu necə qəbul olunmur ki, necə qohumlar içində qəbul olunmur? Yəni Siyəzən rayonunda, Dərəçi rayonunda qəbul olunmur ki, Eyvazın həmin bu, üzr istəyirəm, dedikləri o orientasiya pozğunluğu olan oğlu Eyvazın qəbrini çəkdi. Niyə? Eğer pisəmsə, hiç mənim pulum da daxil edilir, onu niyə qəbul edilir? Əmin, bir filan kəslər nəysə. Ona görə də atamla aram da zor idi, hər şey əla idi. Atam da mənə ev verib getdi, Allah rəhmət eləsin. Ruslar belə, nə deyim, gic-gic danışırlar da. Bax, münasibətlər nə yerdə idi atanla aranda olan münasibət? Çünki bir çox şeylər danışdılar. 1996-cı ildə mənim atam bizi qoyub getmişdi. Əgər belə dərindən o oğlanlar var, belə kişi belə, natural kişi belə, əsr kişi belə, qədəş belə, vorsakum belə. Geçsinler, benim anam sağdı olsun, qayıt şəhər nasıl olsun, hacı nəbunu təqib qəsəbəsində yaşayır anam. Yaxınlaşsınlar, anama soruşsunlar ki, Eyvaz necə kişi olub və evladları necədir və sizin bu bəyənilməyən, qəbul olunmayan evladı sizə necə baxır və qohumlara necə baxır. Ona görə də boş-boş söhbətlərdir. Qaldı ki, atam 96 içib çəkən adam idi, toylara gedərdi, heç bizə baxmazdı, daha evimizdə olan bütün əşyalarımızı satardı. Anamın şifaneri, xala deyindik, evdə heç nə qalmamışdı. Bir də qalmışdı ki, evin açarını da hədiyə versin, daha evin açarını da verəndə yerdə nə qalır? Bax, sosial şəbəkdə sənə tənqidlər yazırlar ki, bu da yetim Eyvazın oğlu. Nə cür təsir göstərirsən? O əsəb verir mənə, mən üçün nevroz xəstəsiyim. Əsəb verir, amma ki, təqdimat başqa cür də ola bilər. Əvvəla heç mənə təqdim eləmək, ikincisi də eləyirsənsə elə təqdim eləmədə. Çünki orada özün tanımayan qaquşlar, onlar otururlar orada, ağzı başına danışırlar ki, Eyvaz sevirlər. Eyvazı sevən, yenə də deyirəm ki, sevəyəm. Mən sənə deməyə fəxr edirəm ki, mənim atamı sevirlər, atam şairdir, atam tanınmış insandır. Prosta bilirsən, sən gəl məni tanı, sonra mənim haqqımda nəsə danışdı. Seramda o insanı görünüşcə heç nə yox, o qədər insan var ki, dünyaya natural oğlan gəlib, əsr kişi gəlib, amma gözü yoxdur, qulağı yoxdur, nə bilim, qıçı yoxdur. Mənə də belə gəlmişəm, mən demirəm ki, məni Allah belə yaradıb, Allahın mənə xəbəri bəlkə də yoxdur. Allah mənə yaradıb, mən Allahın üstə şərata bilmərəm. Mən özüm seçdiyim yoldur, belə əladır, gözəl, uğurlu yoldur, xoşum gəlir. Mən istəyirəm, biraz ailədən danışardım, ailədən neçə nəfər? Ailəmdə anamdır, üç bacımdır, bir qardaşımdır, qardaşıma mən baxıram, mən qardaşımı saxlayıram, anamı saxlayıram, lazım gəlsə məni bəyənməyən qohumlarımı da saxlayıram. Bax, bəyənməyən deyirsən, bəs ailədən, bax, sən deyirsən mənim bu cür olmağıma, münasibət nə yerdədir sənə qarşı ailədən? Bir dənə evimizə gedib gəlində, yəni belə götürsün qohumlarım ayağımın altında boyun kəsilir. Bəs da getmirəm. Hər şeydən yuxarı Allah danışam. Münasibət saxlamırsan? Yox, heç maraqlı deyirlər. Yad qohumdan yaxşıdır məncə. Biz adam çox sözü deyəmir, yəni efir olur, məsəl üçün çəkilişdir, çox sağ olun, dəvətlədiniz, təşəkkür edirəm sizə. Prosta çox şey demək olmadı, gərək ona kənarda gəlsin, söhbət edin, xırtalayım da qardaşlara. Bax, ifaçı kimi də fəaliyyətin var idi Azərbaycan səsində, üçüncü yerə qədər gəlib çıxdın. Nə oldu, bax, birdən-birə o ifaçılıq fəaliyyətində? ATV-də bir dənə oxuduğunu yazmadılar, ki, yəni belə bir üzrüstəm insan var, belə bir şəxs var. Ancaq Eyvaz önəm kimi oradan tapdılar məni, kimi vasitəsindən tapdılar məni, ağızlarına gələn yazdılar, mən özümü tanımıram, həyat da özümü tanıyan insana. Və bəzi qızlar var, orada
qoca-qoca nənələr var, ərinmirlər, girirlər o Instagramda şəhər yazılıb. Onlara deməsin, bu barmaqlarınızı mənə səhv eləyənə kimi, gedin o saqqallı oğlanlarınız var, təsbih fırladılar, vur belə gəldi, zakon buradan çıxdı, nə bilim, avtoritet buradan gəldi, oturub gic-gic oğru mahnılarını qulaqsa, amma onların heç biri onlarda yoxdur. Mən bildiyim qədərə yenidən müğənnilik fəaliyyəti bərpa eləmək istəyirsən. İstəyərdim. Bunun üçün sən nə çatışır? Yəni, nə deyim, valla, nə bilim, durub indi deyim ki, mənə kimsə kömək eləsin, iPhone kəs qurban, mənə gəl kömək eləm, mən də valla üzr istəyim, yalçın, mən sən daha yaxşı bilirsən ki, mən də sözü promovi edirəm, mən də yaltaqlıq yoxdur. Yəni, çox sağ ol ki, deyəsən, ilk dəfədir bu veriliş, ilk dəfədir mənə qonaq çağırmışsan, mən şəxsən sizə də bu Teleqraf saytına da təşəkkürümü bildirəm ki, mənə çağırdınız, yəni qoymursunuz da itək bataq. Ancaq çoxları var ki, nə bilim valla. Musiqi də ki, yalçın mən uşaqlıqdan yəni ki, bacarırdım, düzündə hamı oxuyur, yəni arvadından küsən oxuyur, nə bilim. Uşağı qoyur, gedir bunu, başlayır mahnı oxumağa. O Nuri bəy demişkən, sabotlar bağlanıb hamı oxuyur. Yəni daha hamı oxuyur, gecə bir gün ki, dostumdur, gəlir mənə söhbət edir, səhər-səhər bir gün ki, mahnı çıxarır, klipsa da oxuyur. Amma yenə də deyirəm ki, hər oxuyan Molla Pənah deyil, təvəzzükarlıq olmasın, mənim oxumağım da var, Allaha şükür, səsim də var. Az səsim də olsa var, yəni bir də ki, mahnılara ürək qoymağı bacarırım. Qaldı ki, vaxtında yəni olmadı da, kömək eləyən olmadı. Toylara gedən o manistar demişkən, yəni, vurdular məni. Çox işlər mənədir, ona görə də oxumaq istəmirəm. Amma mənim ilk dəfə sənətdə oxumaqda mənə kömək olan Sumqayıt şəhərində yaşayan rəhmətlik müğənni Şəfa Hüseynova idi. Bir zamanlar çox tanınırdı, bir də hələ indi də tanınır. Bir də bizim gözəl sevimli müğənnimiz Nadir Qafarzadə mənə çox kömək eləyir, bir də sən. Axşam bax, elə məşhur övladları var ki, valideynlərin adı ilə onu çağıranda xoşları gəlmir, deyir, öz adımızdan çağırırım. Məsəl üçün, yetim eyvazın oğlu yox, Akşın olaraq. Məsəl üçün, sənə atan adından çağıranda bu sənin aradın eləmir ki? Mənə atam köməkli eləmir, baxıyor. Allah rəhmət eləsin, mənim atamdır, mən onu sevirəm, mən ona borcluyam, o mənə dünyaya gətirir. Atam mənə neyini bir? Neyini bir mənə atam ki, durum atamı sevim ki, atamın adını mənə təqdim eləsin. Mən bir dəfə onun üstündə Sumqayıtda bir şadlıq ilənimdir, tam adı Masa Bəy ilə ağzıma gələn dedim ona ki, sən xeyri ola ki, bu nədir dedim, burada kimi tək bəy gəlin təqdim atıdır, mənim yoxsa Eyvazın. Yəni mənə atam heç nə eləmir, bunu bilsin, otururlar orada bəzi o özünü tanımayanlar, əksəriyyət. Ağzı başına danışdı, axı versən gəl mənə tanı, bir damının altına gir, sonra danışdı ki, görə Eyvaz mənə neyiniyib atı olaraq. Mən bu dünkü gündə bu vəziyyətdə olmağımın da səbəbi ilə atamdır. Mən valideyindən qoşsaydım yalçın. Təqşdü, öldürərəm sizi. Bu belə şeylər. Deyirsən ki, bax, atam baxmırdı bizə, vəziyyət... Çox pis, mənim anam çörək satırdı. Mənim anam xlor satırdı. Mənim anam əzə vəziyyətlə, özü alnı təyirlə, qeyrətlə, namusunu saxlayırdı. Bu da tək mən dünyada belə gəlsəydim. Haradasa məni qınar mənbəyini çevirə bilərdim, nə çox insanlar, nə çox yəni, nələrsə nələrsə, prosta yenə də demək istəyirəm ki, mənim yorğanım çox nazikdir. Qalın yorğanım yoxdur. Anam mənə əzab əziyyətlə böyüdür, anama borcluyam. Bütün yaxşı anaları buradan əllərdən öpürəm. Mənim anam, mən anama görə yaşayıram, elə bilirəm ki, anam üçün yaşayıram. Çünki mənim anam mənim həyatda hər şeydir. Bax, bir ara səni tənqid edənlərə, belə deyək də, söhbətə çağırmışdın. Mən? Buna görə də sosial şəbəkədə çox müzakirə olunurdun. Yəni, nə həddə çatdın ki, bir insanları sən söhbətə çağırdın ki, səni tənqid edənlərə? Yalçın, üzr istəyirəm. Ağızlarına gələn yazılırlar. Hətta Eyvazı sevirsən, sev də Eyvazı, mənə niyə söhürsən? Özümü söhür. Yaxşı, qəbul edirəm, söhürsən. Sən birbaşa mənim ölümü söhürsən. Sən birbaşa mənim, tanıyırsan mənim ailəmi. Allah mənə baxıb, mənim neyimsə fikirləşməyi. Nə olsun, o qədər oğlanlar var ki, polad bürək, şir ürək, enli kürək. Amma qohumları ərəblərlə söhbət edir. Ancaq mən fəxr edirəm ki, mən özüm özümə cavabdayım. Yəni demək istəyirəm ki, Allaha şükür, mənim üç bacım, üçü də ailəsi, uşaqları, mənim bu bacımın qardaşımın uşağı var ki, üçü əsgər gedib. Yəni qızını köçürdü. Amma o oturub ağzı başına danışanlar bilmirlər axı. Bilsən adamın görkəminə baxırlar. Deyək ki, danışırlar. Mən onu bacarmadım. Gəlin, mən də bir dənə təsbih alım əlmə. 2-3 dənə belə mınaq qol qəliyim. Çıxım ki, bəs. Bax, görkəmə görə narahatçılıq keçirmirsən bu bayrağı. Keçirdirdim, indi şey, yəni, yaxın vecimə deyil, həqiqətən. Yəni ki, bunu bilsinlər ki, o mənə orada şəh yazanlar da,
təqqir edənlər də orada başqa söz yazılar, amma direktdə yalvarış gedir. Yəni direktdə yalvarırlar mənə. Falan şey pozdur orada, nə var? Orada mənə təqqir eləmisən, üzr istəmirəm, nəyimisə söymüsən. Başı söydürmə özünü. Özünə hörmət edən oğlansa mən heç nə yazmam. Mən buyam. Mən özümü tanıyıram. Yazma məndən heç nə. Söymə məni. Baxma mənim səhifəmə. Mən o birisilər kimi deyiləm. Kovulmaq edeyim ora, nə bilim, başıma vedrə keçirdim, nə bilim, qazan keçirdim, nə bilim, biri də çolkasını belə qaldırsın, qarı, hər hansı reklam edəsin, məndə promoydur. Oğlan kimi qalqanım, belə bombudur, bombudur. Mən bildiyim qədərlə bir neçə dəfə intihara cəhd edəmsin. Hə, olur. Çünki mən tez yorduram. Tez yorduram, hər şeyi tez reaksiya verim. İstəyim ki, tez onu tapım, onun nöqtəni, o şey məsələni həll eləyim, sakitləşim. Amma əslində göründüyüm kimi deyirəm. Yəni, çox adam əsəbi, yəni, üzr istəyirəm, yaman, belə də, o nə deyirlər, davakar, hayasız kimi tanıdır. Amma əslində...